Situasiya nömrə 6. Restoran sahibi düzbucaqlı formasında olan eyni ölçülü taxta və plastik masalar üçün dairəvi süfrələr almalıdır. Restoranda 15 masa var, deməli, hər bir masanın uzunluğu isə 2,4 metr, eni 1 metrdir. Sual: bir masanın üzərini tam örtən ən kiçik sahəyə malik bir süfrənin sahəsini tapın. Nəzərə alsaq ki, düzbucaqlı formasındadır masalarımız və bu masanı tam örtəcək, amma ən kiçik sahəli deyilir. Onda deməli, belə çıxır ki, bu masanın, yəni bu düzbucağının xaricinə çəkilmiş dairədən söhbət gedir. Təxminən belə bir şey ki, hansı ki, doğrudan-doğru görürsünüz, tam örtür və kənarlardan da sərmiş olsanız, aşağıya doğru asılmış vəziyyətdə duracaq kənarları və masanın üzərində tam örtülmüş olacaq. Onda deməli, belə bir məsələ həll edilməli biz hal-hazırda. Bura 2,4-dür, bura 1-dir. Onda bizə diaqonal maraqlıdır. Diaqonal da yəqin məlumdur, niyə maraqlıdır? Çünki bunun diaqonalı xarici çəkilmiş çevrənin diametridir. 1-dir, 2,4-dür, düzbucaqlı üçbucaqdır. Pifaqor teoreminə görə 2,6-dır. Onda radius 1,3-dür. Bizdən deməli soruşur, bax bu dairənin sahəsini. Bizdə bilir ki, S dairə bərabərdir. Pi R kvadratdır. 1,3-ün kvadratı 1,169 pi. Deməli, 16-cı sualın cavabı 1,169 pi-dir. Yəni, ən kiçik ölçülü süfrənin sahəsi olmalıdır 1,169 pi ölçüsündə. Bütün masaların 80%-i taxtadır, qalanları isə plastikdir. Təsadüf seçilmiş 3 masadan hər birinin taxta masa olması ehtimalı tapın. Nəzərə alsaq ki, bizim cəmi 15 masamız var və onun 80%-i taxtadır. Deməli, onda taxta masalar 15 vuraq 80 bölək 100-dür. Böldük, vurduq, 12 taxta masamız var. Bizdə ümumiyyətlə 15 masa var və 15 masadan 3-ünü seçdik. Ancaq iş elə gətirdi ki, bunun hər 3-ü taxta masa çıxdı. Deməli, 12-ci ərisindən çıxdı. 12-dən 3-ü. Əslində, yazmalıyıq bir də orada neçəsi qaldı bizə 3-ü. Onlardan çıxmadı. Və bilirik ki, kombinzonların sağ sərhədləri əgər bərabərdirsə, sağ indeksləri, onda biz onları kombinzon kimi yox, permütasiya kimi aça bilərik. 12, 11, 10, 15, 14, 13. İxtisar eləyək. 120, 15-ə bölsək 8. İxtisar eləsək 14, burada 44, buradan da 91. 91-də 44 hissəsidir mənim ehtimalı. Restoranda hər bir masa 10 nəfər üçün nəzərdə tutulmuşdur. Diaqramda gün ərzində səhər, gün orta və axşam yeməyi zamanı yerlərin neçə faizinin dolu olduğu göstərilib. Həmin gün restoranda səhər, gün orta və axşam yeməyi zamanı ümumilikdə neçə yerdə olmuşdur. Nəzərə alsaq ki, oradakı faizlər hamısı eyni bir rəqəmi göstərir bizə, konkret olaraq müəyyən bir ədədin faizini göstərir. Onda biz o faizləri toplaya bilərik. Deməli, onda bizdə orada 20% səhər yeməyi, 60% gün orta, 80% də axşam yeməyində. Deməli, bizə cəmi 160% gərəkdir. 15 masamız var. Həmin 15 masanın 160%-ini tapaq. Deməli, 0-ını açsaq, 2-si qalsın burada, deməli, 3-ü qalsın, 8, 24. Və nəzərə alsaq ki, hər masa 10 nəfər tutur, onda 24 vura 10. 240 yer dolmuş hesab olunur onda.